Aprelin 20-sində saat 10:30-da HCP sədri Əli Kərimli, müavini Rəzal Bayramlı və Təşkilat Şöbəsinin müdiri Sadif Qurbanov Respublika Prokurorluğunun ağır cinayətlərə dair işlər üzrə istintaqı rəsmə çağrılıblar. Bu barədə Meydan TV-yə məlumat verən partiya sədrinin müavini Rəzal Bayramlı deyib ki, onları şahid qismində çağırıblar, amma cinayət işinin motivinin nə olduğu bilinmir. Bu ilin fevralın 24-də isə Müsavat Partiyasının başkanı Arif Acılı, Milli Strateji Düşüncə Mərkəzinin sədri İsa Qəmbər və Müsavat Partiyası Mərkəzi İcra Aparatının rəhbəri Gülağa Aslanlı baş prokurorluğun ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsində dindiriliblər. Vəkil Elçin Sadıqov 2 il azadlıqdan məhrum edilən blogger Mehman Hüseynovla görüşüb. O, məhbus bloggerin əhvalının normal olduğunu, amma saxlanma şəraitindən narazılıq etdiyini deyib. Rəsmi rayon polis idarəsinin rəisi Musa Musayev Mehman Hüseynovu xüsusi ittiham qaydasında məhkəməyə verib. O, bloggeri cinayət məcəlləsinin 147.2-ci böhtan, ağır və ya xüsusilə ağır cinayətdə ittiham etməklə böhtan atma maddəsi ilə məsuliyyətə cəlb olunmasını və cəzalanmasını istəyib. Martın 3-də Suraxanı rayon məhkəməsinin hökmü ilə Mehman Hüseynov 2 il müddətinə azadlıqdan məhrum edilib. Blogger məhkəmə zalında həbs edilib. O həbsini siyasi sifariş hesab edir. Milli Məclisin iclaslarında deputatların əmkarlarının yerinə səs verməsi qanunla qadağan edilir. Bu barədə yeni hazırlanan Azərbaycan Respublikası Milli Məclisi deputatının etik davranışı qaydaları haqqında qanun layihəsində yazılıb. Qeyd olunub ki, deputat Milli Məclisin iclaslarında iştirak edən zaman həmkarlarına bərabər hüquqlu münasibət göstərməli, onların fikirlərinə hörmətlə yanaşmalı, münaqişələrdən çəkinməli, öz mövqeyini hədə, təhdid və digər zorakı hərəkətlərlə bildirməməlidir. Bundan başqa deputat iclaslarının aparılmasına mani olmamalı, çıxış edənlərin sözünü kəsməməli, kənar müdaxilələr etməməli, çıxışlarında kobud ifadələrdən istifadə etməkdən çəkinməli, iclasın normal gedişini və iş qaydasını pozmamalı, insanın şərəf və layiqətini alçaldan kobud təhqiramiz hərəkətlərə və sözlərə yol verməməli, qanunsuz hərəkətlərə çağırmamalıdır. Milli Məclisdə həm də Azərbaycanda böhtana və təhqirə görə nəzərdə tutulan cərimələrin artırılması ilə bağlı qanun layihəsi müzakirə edilir. Bununla bağlı Cinayət Məcəlləsinin 147-ci böhtan və 148-ci təhqir maddələrinə dəyişiklik edilir. 147-ci maddə ilə hazırda cərimə məbləği 100 manatdan 500 manata dəyişdir. Yeni qanuna görə isə bu məbləğ 1000 manatdan 1500 manata qədər olacaq.